Ukraynanın 2-ci ligasında çıxış edən Qastomir klubunun futbolçusu Dmitri Martinenko Rusiyanın bombardmanı nəticəsində ölüb. Oxu24.com-un məlumatına görə 25 yaşlı yarım müdafiəçinin paytaxt Kiyevdə yaşadığı evə mərmi düşüb. Qeyd edək ki, Dmitri Martinenko çempionatın ən yaxşı futbolçusu və bombardiri seçilib. Beynəlxalq Cinayət Məhkəməsinin prokuroru Kərim Xan Ukraynadakı vəziyyətlə bağlı rəsmi araşdırmaya başlayıb. Oxu24.com xəbər verir ki, bu barədə Ukrayna Xarici İşlər Nazirliyinin Facebook səhifəsində məlumat verilib. Bildirilib ki, Rusiyanın Ukraynaya qarşı təcavüzünün səbəbsiz şəkildə artması ilə yanaşı ölkə ərazisində hərbi cinayətləri də davam edir. Nazirlik qeyd edib ki, Ukrayna Roma statının iştirakçısı olmasa da əvvəllər verilmiş ərizələr əsasında onun ad hoc yurisdiksiyasını tanıyıb. Ukrayna Beynəlxalq Cinayət Məhkəməsinə iki ərizə verib.